Son zamanlarda Azərbaycanın gənc rejissorları müxtəlif beynəlxalq festivallarda qələbə qazanırlar və bu qələbənin nəticəsində olaraq insanlar düşünür ki, bu insanlar kimdir? Ümumiyyətlə Azərbaycanda nə baş verir ki, bu qədər çox insan, rejissorlar beynəlxalq festivallara çıxır və təbii ki, burada belə bir sual ortaya çıxır ki, görəsən Azərbaycanda yeni dalğa, kinoda yeni dalğa varmı? Bəzi rejissorlar hətta bu ifadədən istifadə etməyə başlayıblar. Nümunə olaraq mən Rüfət Həsənovu deyə bilərəm ki, o artıq Azərbaycanın yeni dalğası ifadəsindən istifadə eləyir. Mən də bu mövzumuzda, bu buraxılışda çalışacağam aydınlaşdırım ki, Azərbaycanda yeni dalğa varmı? Əvvəlcə beynəlxalq dünyada kino dalğası deyəndə nə nəzərdə tutulur, ona nəzər salmaq lazımdır. Dünyada kino dalğası əsasən müəyyən bir ölkədə insanların, müəyyən yaradıcı insanların özündən əvvəlki nəsli, özündən əvvəlki və ya hazırda mövcud olan, əsas olan axını inkar edib yeni estetik dəyərlər, yeni fikirlər, yeni məzmunlar, yeni ictimai fikirlər ortaya atması ilə yaranır. Bu cür yeni dalğa nümunələri olaraq ən məşhuru yəqin ki, fransız yeni dalğasıdır. Fransız yeni dalğasının ortaya çıxma səbəbi o dalğaya daxil olan insanların kino tənqidlə məşğul olması, daha sonra isə kino tənqiddə gördüklərini, səhv olaraq gördüklərini insanlara çatdırmaq və bunun üçün də filmlər çəkməyə başlamasıdır. Fransız yeni dalğasından sonra artıq 60-cı illərdən etibarən bütün dünyada bu yeni dalğalar yaranmağa başladı. Burada əsas fərqli cəhət burada həm məzmun baxımından, həm də estetik baxımından yeniliklər gətirirdilər. Adətən bu dalğaların ortaya çıxmaq səbəbi mövcud olan mainstream dediyimiz kino dilinin inkarı və əvəzində yeni bir şeyin ortaya qoyulmasıdır. Məsələn, bizə yaxın nümunələrdən biri olan İran yeni dalğasına baxa bilərik ki, bu yeni dalğa 1960-cı illərin ortasında meydana gəlib. Həmin meydana gəlmənin əsas səbəbi də o idi ki, həmin dövrdə İranda çəkilən filmlərin əksərinin bir dəyəri yox idi, çox ucuz filmlər idi və bəzi intellektual şəxslər, yaradıcı şəxslər buna qarşı çıxdılar və beləliklə bu insanlar yeni fikirlər ortaya qoymağa başladılar. Təbii ki, bu İran yeni dalğasının belə bir xüsusiyyəti var ki, onlar çox qısa müddət, ilk baxışda çox qısa müddətli kimi görünsə də günümüzə qədər gəlib çıxmağı bacarıblar. Bunun əsas səbəbi odur ki, burada ikinci və üçüncü nəsil İran yeni dalğası da var ki, bu rejissorlar bütün beynəlxalq festivallarda təmsil olunurlar. Digər tərəfdən günümüzün ən populyar yeni dalğası Rumun yeni dalğasıdır. Rumun yeni dalğasının ortaya çıxma səbəbi bir növ Rumuniyada olan siyasi, ictimai vəziyyətdir. Belə ki, orada kommunist rejim dağıldıqdan sonra orada ortaya çıxan rejissorlar keçid dövrünün bir növ insanları kommunist rejimin insanlara vurduğu zərər və ya insanların həmin bu keçid dövründə yaşadıqları problemləri bəzən satirik dildə, bəzən isə daha çox drama yönələrək ifadə etməyə başladılar və 2004-cü, 2005-ci ildən günümüzə qədər bu rejissorlar bütün böyük festivallarda qələbələr qazandı və hələ də insanlar tərəfindən maraqla qarşılanırlar. Həmin filmlərin əsas xüsusiyyətləri budur ki, bu filmlərdə adətən biz realist mövzular görürük və daha çox hadisələrə minimalist yanaşmadan istifadə eləyirlər. İndi isə Azərbaycana gəlsək, bu Azərbaycan yeni dalğası məsələsinin niyə aktuallaşdığını vurğulasaq, bunu görərik ki, bizdə artıq 2013-cü ildən etibarən dünyanın nüfuzlu beynəlxalq film festivallarında gənc rejissorlarımız qələbələr qazanır və ya həmin o festivalların əsas yarışmasına dəvət olunur. Locarnoya dəvət ediliblər, Venesiyaya dəvət ediliblər, Rotterdam Film Festivalı, Amsterdam Film Festivalı və s. və ilaxır. Bu siyahını çox uzatmaq olar. Təbii ki, İnsanlar hər şeyi kateqoriyalaşdırmağı sevdiyi üçün belə düşünməyə başlayıblar ki, görəsən hətta beynəlxalq mediada da artıq bizim çox tez-tez Azərbaycanlı rejissorlarla müsahibələr görürük və onlar da nə baş verdiyini anlamağa çalışırlar. Məncə nə baş verdiyini anlamağa çalışmaz. Yəni bu ortaya çıxış səbəbi nədir deyə mənə soruşsanız, mənim şəxsi düşüncəm budur ki, Azərbaycanda bir
kinoteatrlar açılmağa başladı və kino bumu yaşandı. Bu kino bumu nəticəsində də komediya filmləri uğur qazanmağa başladı. Bunun nəticəsində də bu komediya filmlərindən qıraqda digər insanlar sanki buna bir etiraz olaraq, xüsusilə də gənclər buna bir etiraz olaraq düşündü ki, əsl film bu deyil və mənim heç bir imkanım olmasa da mən bu əsl film nə olduğunu çəkəcəm və həqiqətən də çəkdikdən sonra yerli auditoriyada olmasa da beynəlxalq auditoriyada çox maraqla qarşılandılar. Təbii ki, bu rejissorların, yəni bu Azərbaycan yeni dalğası varsa, bu rejissorların ortaq cəhəti nədir? Yəni bunları birləşdirən nədir deyə soruşsanız, mənim cavabım bu olar ki, bu insanlar keçid dövrünün uşaqlarıdır. Yəni 80-ci illərin ortasından götürə bilərik ki, təxminən onlar hamısı yaşıddılar, eyni nəslə aiddirlər və keçid dövrünün problemlərini görüblər və onların böyümə məsələsi də məhz dediyim bu 2013-cü ildən başlayan Azərbaycanda kino bumu ilə əlaqəlidir. Bundan əlavə burada əsas məsələ bu kino dilinin, təbii ki, mən vurğuladım ki, kino dalğalarında müəyyən estetik qayğılar da olur. Bu estetik qayğılar hələ konkret xətlərlə Azərbaycan kinosunda, yeni kinosunda müəyyən edilməyib, amma bəzi cəhətlər var ki, onları vurğulasaq çox faydalı olar. Həmin məqamlardan biri budur ki, bu çəkilən filmlərin əksəriyyəti müstəqil filmlərdir. Yəni bu rejissorlar çox kiçik büdcə ilə və ya çox az büdcə ilə həmin filmləri çəkirlər, həmin filmləri göndərirlər və uğur da qazana bilirlər. Bundan əlavə mövzu baxımından da çox maraqlıdır ki, indiyə qədər Azərbaycan filmlərində göstərilməyəni göstərməyə çalışırlar. Yəni Azərbaycanın digər üzünə, Azərbaycanın məsələn tanıdılmağa çalışılan, dövlət tərəfindən aparılan bir siyasəti var ki, orada Azərbaycan işıqlı, bəzən çox belə hər şeyi çox yaxşı göstərməyə çalışırlar. Amma digər tərəfi, yəni burada olan insanların müxtəlifliyi, multikulturalizm o qədər də bəzən yaxşı göstərilə bilmir. Amma bizim bu yeni nəsil filmlərdə biz həqiqətən də yeni anlayış, insanlara yeni bir baxış bucağı görürük və bu istər-istəməz beynəlxalq auditoriyanın da diqqətini çəkir. Bu filmlərin əsas uğurlu tərəfi məncə budur ki, həmin insanların çəkdiyi filmlərə müdaxilə olmur. Onlar özləri filmlərini çəkirlər də, dövlət tərəfindən heç bir maliyyələşdirmə olmadığına görə özlərini tam azad şəkildə ifadə edə bilirlər. Bu özlərini tam azad şəkildə ifadə etdiklərinə görə də məhz uğur qazanırlar. Təbii ki, burada bu filmlərin problemləri də var. Bu filmlərin müəyyən insanlarla kommunikasiya baxımından problemləri də var. Onlardan məsələn biri budur ki, bu rejissorların əksəriyyətini Azərbaycanda yerli auditoriya tanımır. Həmin filmləri izləməyiblər. Həmin şeylərdən xəbərləri yoxdur. Təbii ki, burada rejissorların payına düşən tərəf də var ki, rejissorlar bəziləri heç özləri də maraqlı deyil ki, yerli auditoriya onları tanısın və ya tanımasın. Çünki bu insanlar sənətçi insanlardır və düşünürlər ki, mənim yaratdığım iş onsuz da yaxşıdırsa, onsuz da maraqlıdırsa, kimə maraqlıdırsa həqiqətən də bunu tapıb izləyəcək. Amma digər tərəfi var ki, bəzi insanların sadəcə ad olaraq tanıyırlar, amma marağı yoxdur və ya vaxtı yoxdur ki, gedib araşdırsın. Məhz həmin rejissorlar buna çalışmalıdır ki, yerli auditoriyada onları tanısın. Digər tərəfdən isə problem odur ki, Azərbaycanda nüfuzlu bir yerli film festivalı yoxdur ki, həmin film festivalı daxilində bu filmlər nümayiş olunsun. Digər tərəfdən kinoteatrlar onsuz da indi pandemiyaya görə bağlıdır, amma pandemiya olmayanda da izlənmə sayı çox az olduğuna görə, dövlət tərəfindən hər hansısa bir subsidiya ayrılmadığına görə bu filmlər kinoteatrlarda çox qala bilmir, yerli tamaşaçı bundan xəbər tuta bilmir. Təbii ki, burada qarşılıqlı bir iş olmalıdır ki, qarşılıqlı bir münasibət olmalıdır ki, inkişaf getsin və yerli auditoriyada bu filmləri tanısın. Yerli auditoriyanın bu filmləri tanımağı ona görə vacibdir ki, bəlkə də zamanla insanlar həmin filmlərdə özlərini görməyə başlayacaqlar. Nəinki hansısa bir dövlət kanalında görən Azərbaycandan daha çox özlərinə yaxın məqamları görə biləcəklər. Digər tərəfdən ümumi olaraq yekunlaşdırsaq, mən bunu deyə bilərəm ki, Azərbaycan yeni dalğası var, artıq formalaşır, amma burada əsas bir qorxu var. Bu qorxu nədən ibarətdir? Gənc rejissorlar uğur qazandıqca, onların
filmləri daha çox şöhrətə çatdıqca dövlət tərəfindən də təbii ki, daha yaxşı texnikalardan istifadə edərək dövlət tərəfindən onlara maliyyə də ayrılır ki, siz bu filmləri çəkin. Amma burada dövlətin maliyyə ayırdıqdan sonra insanlardan istəyi və tələbi olur ki, bu istəyin əsas məqamı odur ki, onlar məzmuna müdaxilə etməyə çalışırlar, müəyyən mənada senzura uygulamağa çalışırlar. Rejissorlar da bundan qorxur, çəkinirlər. Halbuki dövlət burada insanlara, həmin rejissorlara texnikanı tam təmin eləsə və versə ki, bu texnikanı ki, gedin, çəkin istədiyinizi, burada çox böyük uğurlar qazana bilərik. Çünki həqiqətən də bizim filmlərin, həmin filmlər çox kiçik büdcəli olduqları üçün texniki cəhətdən bəzi axsaqlıqları olduğu hiss olunur. Ona görə də əgər dövlətlə bu rejissorların münasibəti yaxşı bir şəkildə formalaşa bilsə və çox düzgün addımlar atılsa, şübhəsizdir ki, gələcəkdə daha böyük uğurlar da qazanılacaq. Amma yox, dövlət müdaxilə etməyə çalışsa və ya bunların öz fikirlərini azad şəkildə deməyinin qarşısını alsa, təbii ki, rejissorlar yenə ya bəziləri kompromisə gedib razılaşacaqlar. Bu da artıq azad bir ruhun, yəni incəsənət baxımından ölməyinə gətirib çıxaracaq. Digər tərəfdən isə kompromisə getməyənlər də məcbur olub daha aşağı büdcəli filmlər çəkməyə davam edəcək ki, bu da müəyyən müddət sonra artıq marağın nisbətən həmin rejissorlara qarşı azalmağına gətirib çıxarda bilər. Əgər onların məzmunları hər zaman çox yüksək olmalıdır ki, bütün o texniki tərəfləri örtsün. Yəni məncə Azərbaycan kinosunda gedən proseslər müsbətə doğrudur və bundan sonra gələn nəsil də var ki, onlar da kinoya çox maraqlıdır. Çünki bu gənc nəslin qazandığı uğur digərlərinə də müsbət nümunə olur. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.